Alayım onu kuruqda. Bak kuruğun bak düz mən bir dənə o vaxtı istədiyim oğlan var idi. Sonra məni boşanandan sonra bilirdi də ünvanımı. Gəlmişdi sözün düzü bilmirdi ayrılmışam. Deməli bu məni almadı. Necə almadı? Danışdım bir 3 il var yoxuna nələt. 3 il yoxsa yalan olmasın 1-2 il. Danışdım bacı. Danış. Gördüm bu məni almaq istəmir. Bəs anan gəlsin, belə bəhanə, elə bəhanə, axı da bızqırd elədim bunu da, başa düşdün. Mən gedib ayrılıb gəlmişəm, gəlib məni tikandan soruşub qızdan. Qız da mənim nömrəmi bilirmiş də, verib ona. Bir də görəm yığıb, yox, qıza nömrəni verib ki, ləmana deyərsiz məni yığar. Məndən icazəsiz mənim nömrəmi verməyib. Nəsə, qız mənə nömrəni verdi. Mən də buna marağa yığdım. Onda hələ TikToka gələn təzə vaxtlarım idi, hələ elə də tanınmırdım. Proba yığdım buna. Məndəki bəxtə bax. Salam, necəsən, nə var, nə yox? Neyinirsən, həyatında başqası var, mən də murtaşıram. Yox, belə elə, ora, bura, bura, ora, subaycılıqdır zat, belə elə. İşləyirəm falan yerdə bəsməyə. Demirəm, ha, hələ gedib qayıtmışam, hələ qulaq at. Falan bəsməyə ki, danışır. Bəs ciddiyəm, neçə qızdan danışdım, səni unuda bilmədim. Bəs danışaq, biraz aramızı düzəldək, gəlmək istəyir bizimkilər. Nə yaxşı, qulaq as. Çox sağ ol. Mən də qayıtdım ki, mən ayrılmışam. Bu elə bilir, bunu deyirəm. Deyir, bilirəm, da ayrılmışıq, barışaq, gələcəklər. Mən də deyirəm ki, mən ayrılmışam. Ayrılmışam, boşanmışam. Bir dənə də uşağım var. Gördüm, 5 dəqiqə bu danışmadı. Alo edirəm, səs çıxmır. Alo edirəm, səs çıxmır. Alo edirəm, səs çıxmır. Mənə desə yaxşıdır. Gedək onda qıraqda bir ev tutaq, qalaq. Mənə deyir. Sevindi ya, qız. Diyaqdan mənə elçi gəlirdi. Amma oğlan boşanmış olsaydı, qız subay olsaydı. Hə nə olar ki, alım da səni. Amma qız boşanmışdı deyə, gedək onda sən, qıraqda ev tutum, qalaq bir yerdə. Dedim, başqa nəsə zakasız sifarişim varsa, bildirişlə göndər, telefon səsi yaxşı çıxmır. Bunda nə var, yox qoydum, nə kök qoydum, nə ana qoydum, nə bacı qoydum. Qız vaxtı deləydim olsa, xasiyyət.